Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz, ekranda gördüyünüz kimi, məsubat sot haqqında Azərbaycan Respublikasının qanunda edilən bəzi dəyişikliklərlə bağlıdır. Hansı dəyişikliklərdir, onları sizlərə təqdim etmək istəyirəm. Büdcə təşkilatları üçün milli məsubat sotu standartları sözləri, ictimai sektor üçün məsubat sotunun beynəlxalq standartları sözləri ilə əvəz edilib. Yəni, gələcəkdə büdcə təşkilatları üçün milli məsubat sotu standartları sözünə rast gəlməyəsiniz. Onun əvəzinə ictimai sektor üçün məsubat sotunun beynəlxalq standartları sözü işlədiləcək. Qara rəngdə gördüyünüz bu hissələr dəyişikliklərdir. Büdcə təşkilatları və büdcədən kənar dövlət fondlarının maliyyə hesabatlarının təqdim edilməsi, hesabat dövrləri və dərc edilməsi qaydaları üzrə aşağıdakı redaksiyada verilib. Büdcə təşkilatları üçün hesabat dövrü və maliyyə hesabatlarının təqdim edilməsi qaydaları 1-1 bənddə büdcədən kənar dövlət fondlarının maliyyə hesabatlarının təqdim edilməsi, hesabat dövrləri və dərc edilməsi sözləri hesabat dövrü və maliyyə hesabatlarının təqdim edilməsi sözləri ilə əvəz edilib. Büdcə təşkilatları maliyyə hesabatları, bundan sonra maliyyə hesabatları, büdcə təşkilatlarının maliyyə təsərrüfat fəaliyyəti, habelə maliyyə vəziyyəti barədə sistemləşdirilmiş məlumatları özündə əks etdirən hesabatlardır. Büdcə təşkilatlarının məsubat sotu haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq təqdim etdikləri maliyyə hesabatları büdcə sistemi haqqında Azərbaycan Respublikasının qanununun Azərbaycan Respublikasının illik dövlət büdcəsi haqqında qanunları və büdcə sisteminə aid olan digər müvafiq normativ hüquqi aktlar əsasında tələb olunan maliyyə hesabatlarını əvəz etmir. Fondlar sözə çıxarılıb. 2, 3 və 4-cü hissə ləğv edilib. 3-cü hissədə təşkilatlar və fondlar sözləri təşkilatların sözləri ilə əvəz edilib. Dövlət büdcəsində maliyyələşən təşkilatlarda kassa əməliyyatlarının aparılması qaydalarının təsdiq edilməsi haqqında kollegiyanın G16 nömrəli qərarının preambulasında 2-1 sözləri 2-3 sözləri ilə əvəz edilib. Təmir məsələlərinin məsubat sotu haqqında məsubat sotunun əks etdirilməsinə dair qaydalarında təsdiq edilməsi haqqında Maliyyə Nazirinin kollegiyasının qərarında aşağıdakı dəyişikliklər edilib. 2-1 sözləri 2-3 sözləri əvəz edilib. Qaydalar üzrə 1-2 bəndinin 1-ci cümləsində Milli Məsubat Sotu standartlarının sözləri kiçik və orta sahibkarlıq subyektləri üçün milli subyektləri üçün maliyyə hesabatlarının beynəlxalq standartlarına və ictimai sektor üçün məsubat sotunun beynəlxalq standartlar sözləri ilə əvəz edilib. 4-cü hissədə 4-1, 4-2, 4-3, 4-4 bəndlərində büdcə təşkilatları üçün milli məsubat sotu standartlarının sözləri İctimai sektor üçün məsubat sotunun beynəlxalq standartlarının sözləri ilə əvəz edilib. Kommersiya təşkilatları üçün milli məsubat sotu standartlarının sözləri kiçik və orta sahibkarlıq subyektləri üçün maliyyə hesabatlarının beynəlxalq standartlarının sözləri ilə əvəz edilib.
Yəni bundan sonra kommersiya təşkilatları üçün milli mühasibat sotu sözünə rast gəlinməyəcək. Onun əvəzinə kiçik və orta sahibkarlıq subyektləri sözləri istifadə olunacaq. İllik maliyyə hesabatlarının qeyri-hökumət təşkilatları üçün milli mühasibat sotu standartına əsasən tərtib edilən təşkilatlarda sözləri qeyri-hökumət təşkilatlarında sözləri ilə əvəz edilir. Sintetik sotun aparılması qaydasında dəyişikliklər edilib. Milli mühasibat sotu standartlarının sözləri kiçik və orta sahibkarlıq subyektləri üçün maliyyə hesabatlarının beynəlxalq standartlarına və ictimai sektor üçün mühasibat sotunun beynəlxalq standartlarının sözləri əvəz edilib. Sintetik sot baş vermiş maliyyə təsərrüfat əməliyyatları üzrə məlumatların ilkin sot sənədləri və analitik sot registrləri əsasında sistemləşdirilmiş şəkildə toplanması mühasibat sot registrlərində əks etdirilməsi və ümumiləşdirilməsidir. Kiçik sahibkarlıq subyektlərində sadələşdirilmiş vergi sotunun aparılması qaydalarının təsdiq edilməsi barədə B-03 nömrəli qərarında aşağıdakı dəyişikliklər edilib. Birinci hissədə kiçik sözü mikro və kiçik sözləri ilə əvəz edilib. Sadələşdirilmiş sözü isə çıxarılıb. Yəni bundan sonra kiçik sahibkarlıq subyektləri sözünə rast gəlinməyəcək. Onun əvəzində isə mikro və kiçik sözləri istifadə olunacaq. Sadələşdirilmiş sözü isə çıxarılıb. İlkin sot sənədləri maliyyə təsərrüfat əməliyyatlarının aparılması üçün mühasibat sotu subyektinin rəhbərinin göstərişini təsdiq edən və ya bu əməliyyatların baş verməsinə hüquq verən, habelə mühasibat sotunun aparılmasına əsas verən yazılı və ya elektron daşıyıcılarda olan təsdiq edici sənədlərdir. Sadələşdirilmiş uçotun sözləri ilə əvəz edilib. Vahid büdcə təsnifatına uyğun olaraq büdcə xərclərinin iqtisadi təsnifatı üzrə ayrılmış vəsaitlərin istifadəsini dövlət büdcəsinin maliyyələşən təşkilatları üçün hesab büdcə təşkilatları milli mühasibat sotu standartları sözləri ilə sözləri ictimai sektor üçün mühasibat sotu beynəlxalq standartları sözləri ilə əvəz edilib. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın.